Kənd Təsərrüfatı Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyi Bakıda və regionlarda əvvəlcədən müəyyən olunmuş məntəqələrdə qurbanlıq heyvanların kəsimi və satışına başlayıb. Ət kəsim məntəqələrində müştəri axını da kifayət qədərdir. Hər kəs həvəslə bayramlıq qurbanlarını kəsmək üçün növbəsini gözləyir. Ən son avadanlıqla təklif olunmuş bir mərkəzdir. Çox sağ olsun, uşaqlar da seçməkdə kömək elədilər. Allah hamının qurbanı qəbul eləsin. Çox gözəl xidmətlərinə görə təşəkkür edirəm, minnətdarlığımızı bildiririk. Çox yaxşı. 9.50, 9 manat 50 qəpik. Sərfəlidir bəli. Kilosu gəldi, düşdü 12, 10, faşdə 12 mata yaxın. Yaxşıdır, yaxşıdır. Bazardan, küçələrdən yaxşıdır. Bu müəssisə sağ olsun, sizə də yaxşı insanlara qulluq elədilər. Çox yaxşı, çox münasib. Məntəqələrdə qurbanlıq heyvanlar baytarlıq nəzarətindən keçir və sanitar gigiyenik tələblər gözlənilməklə kəsilir. Bundan başqa, satış və kəsimi vaksinasiya olunmuş qəssablar həyata keçirir. Vətəndaş yaxınlaşır, qurbanlıq heyvanı seçir, daha sonra kəsimə yönəldilir. Özünün iştirakı olmadan, çünki bu sanitar gigiyenik tələblərə uyğun deyil, amma kənardan izlənməsi ilə heyvanın kəsilməsi, soyulması, doğranması, qablaşdırılması tam olaraq gigiyenik tələblərə uyğun şəkildə həyata keçirilir və vətəndaşlara təqdim olunur. Belə məntəqələr olmayan yerlərdə isə çadır tipli heyvan kəsimi məntəqələri var. Çadırlar qurulub və həmin çadırlarda da heyvan baytar nəzarətindən keçməklə sanitar gigiyenik tələblər gözlənməklə kəsilir və heyvan cəmdəkləri vətəndaşlara təqdim olunur. Qurban bayramı günlərində Respublika üzrə 88 ünvanda fəaliyyət göstərəcək məntəqələrdən 53-ündə həm kəsim, həm satış, 17-sində yalnız satış, 18-ində isə ancaq heyvan kəsimi xidmətləri təklif olunur. Vətəndaşlar qurbanlıq heyvanları satmaq, almaq və ya kəstirmək üçün xidmətlərdən səhər saat 8-dən axşam 8-ədək yararlana bilərlər. Gülnar İlqarqızı, Elşad Heydərov, Teleseher.